İlin sonuna dək özünü məşğulluq proqramı çərçivəsində 12 min ailənin kiçik müəssisələrinin yaradılması nəzərdə tutulub. Gələn il isə bu rəqəmin 15 minə çatdırılması planlaşdırılır. Bu çərçivədə həmçinin proqrama qoşulan az təminatlı ailələr üçün kiçik təsərrüfatlar da yaradılıb. Yaxın zamanda isə 30 növ istehsalat və xidmət sahəsi üzrə aktivlərin paylanması həyata keçiriləcək. Özünə məşğulluq proqramına cəlb edilən az təminatlı ailələrə kənd təsərrüfatı və istehsalat xidmət olmaqla aktivlər iki sahə üzrə verilir. Hazırda müraciətlər daha çox kənd təsərrüfatı üzrə üstünlük təşkil etdiyinə görə paytaxtın bir neçə rayonunda kiçik heyvandarlıq təsərrüfatları yaradılıb. Biznes plan qiymətləndirilməsindən uğurla keçən 1100 nəfər bu layihədən faydalana bilib. Biznes planımız xoşuna gəldi, onların, yəni komissiya üzvlərinin. Ondan sonra İmtihanım keçdi. İmtihanım keçəndən sonra kökədimə yemlərin sağlam heyvanlarına təqdim elədi. Plus transportla təqdim elədi. Yəni evə qədər. Yerim var, tövləm var. 21 baş heyvan verdilər. 400 kilo yem verdilər. Ondan belə isə başladım yəni heyvandarlığa. Bu il ərzində özünə məşğulluq proqramına cəlb olunan 6000 vətəndaşdan 1200 nəfəri artıq aktivlərlə təmin edilib. Mal və materialların vətəndaşlara verilməyinə gəldiyi də isə tələb olunan şərtlərdən biri də odur ki, vətəndaş fəaliyyətini həyata keçirəcəyi yerin şəraiti olub-olmamasıdır. Yəni, bunlar araşdırılıb, əgər vətəndaş uyğun bilinərsə proqrama cəlb olunmağa qərar verilir və sonra vətəndaş növbəti mərhələdə təlimlərə cəlb edilir. Amma hazırki dövrdə, pandemiya dövründə təlimsiz bu həyata keçirilir. Aktivlərlə təmin olunanlar 2 ildən sonra monitorinqdən keçirilir. Bu müddət ərzində layihə iştirakçıları mal və materialları təyinatı üzrə istifadə edibsə, aktivlər bir dəfəli olaraq onların mülkiyyətinə verilir. Yeri gəlmişkən hazırda proqramın əhatə dairəsi də genişləndirilir. Növbəti ildən özünə məşğulluq proqramı illik 15 min ailənin kiçik biznesə çıxışına imkan verəcək. Bununla da orta hesabla 60 min nəfər proqrama cəlb olunacaq. Niftulla Məmmədli, Qəhrəman Məmmədov, Leyla Abbasova, xəbərlər.